Yəni vətəndaşlar deyəndə tələbələr üçün iş var, böyüklər üçün iş var. Tələbələr üçün əslində iş o qədər də çox deyil, amma böyüklər üçün məncə yetərincə iş var. Məncə iş həmişə var. Yəni, ola bilər ki, bəzi böyük maaşlı sahələrdə iş az ola bilər. Onun üçün yəni oxumaq lazımdır, elmli olmaq lazımdır. Belə başqa cür işlər, yəni insanı dolanmağı üçün olan işlər həmişə var. Sadəcə insanlar tənbəllik edir, bu maaşa qane olunmur. İstəyirlər ki, insanlar rahat yerdən pul qazansınlar. Yoxsa məncə iş həmişə var. İş tapmaq indi çətindir bacı, kızım. Çox çətindir. İş yox, yox. Fabriklər, zavodlar o vaxtı vardı, indi heç bir işləmir. Kimsə sexlər açır, hamısı da ki, öz adamlarını götürürlər. Başqa insanlar yoxdur. İnstitut, universiteti qutaranlar hamısı boş deyanıblar. Əslində belədir ki, mənim fikrimcə insan özü işi tapmalıdır. İnsan durduq yerdə iş gəlib insanı tapır. İnsan özü gedib işi axtarmalıdır və işi tapmalıdır. Yəni, cəsarət olmalıdır, hünər olmalıdır, gedib iş tapıb işləsin. İş tapmaq çətindir. Yox, tənbəl niyə ki, tənbəl deyirlər. Sadəcə iş tapmaq həqiqətən çətindir. Cavanlara, məsusən cavanlara. Burada Azərbaycanda yox. Haradasa başqa ölkədə olar, dilənməyə getməli, amma burada yox. Burada nə var? Burada nə var? İş var. Pirin seçkəm, ikinci qrup əllən, Qarabağ marqacı getirəm. Nəyəm? Ona verdiyi nə? Pirin seçkəm. Qarı çörək, bunu tapıram. Kuş. Sualım var deyilim, deyil. Nə var? Mən qorxum yox. Niyə yoxdur? Ona görə ki, mən idarə edəyim. Eləmir. Təpat 31 şeyli şeyi daşıdı, Türkiyə daşıdı. Mən də burada, oğlum da burada oturub, acıdır. Əsiyyəti gedib, İlham Əliyə bəyi qorudu, gəldi oturdu. Özümə Qarabağlıyım, Qarabağ marqası işləri. Verdiyi nə pul heç 190 manat, 30 stadion var. Heç, o belədir. Kim yalan danışırsa, özündən danışır. Yox, elə yalan danışır ki, bir yerə dolanır. Dolanışır, yox. Mən ayda bir kürək ala bilmirəm. İş tapmaq çətin deyil ki, dövrdə. İş tapmaq çətindir. Yəni, mənə atam da bir dəqiq işsizdir. Yəni, ailəni belə əkinçiliklə dolandırdı.